Salam, hər vaxtınız xeyir. Blok sınaq altdakı sualların həllinə baxaq. Birinci sual kəsələrin ixtisarına aiddir, sadələşdirin deyir. Əvvəlcə gəlin qruplaşdıraq. Deməli, nəyi orta qrup çıxardaq? Sürətdən, baxın, sürətdə A kubu çıx AB kvadratını və B kvadratı çıx A kvadratını bir qruplaşdıraq. A kubu çıx AB kvadratının A-nı orta qrup çıxardıram. Qalır A kvadratı çıx B kvadratı. Mötərizəni bağlayaq. Sonra çıx, digər qruplaşdırında biri orta qrup çıxardıram. Biri orta qrup çıxardanda qalır A kvadratı çıx B kvadratı. Baxın, orada B kvadratı çıx A kvadratı yazılmışdı. Mən orta işarəni dəyişdim. Çıxma elədim. Ona görə 1 A kvadratı çıx B kvadratı yer dəyişmə etdim. Bunun nəyə görə etdim? Mötərizənin içindəki ifadələr eyni işarəli olsun. A kvadratı çıx B kvadratı, digərdə A minus 1. Sürəti sadələşdirdik. İndi keçək məxrəcə. Məxrəc, deməli, A kvadratı B, baxaq görək, nəyin orta qrup çıxarsaq alınar. Sürət belə qalsın. İndi gəlin məxrəcə keçək. Məxrəcə ayrı yazmaq istəyirəm. A kubu çıx A kvadratı B, üstə gəl çıx 2A kvadratı, üstə gəl 2AB, üstə gəl A çıx B. Burada baxaq görək, hər hansı bir mötərizənin kvadratı varmı? Yox. A kvadratını çıxarsaq A çıx B çıx 2 olur. A çıx B çıx 2. Digərində isə yox, 2-2 qruplaşdırmalıyıq burada da. 2-2 qruplaşdıraq. Bu ikisini bir qruplaşdıraq, bu ikisini bir qruplaşdıraq, bunları da bir qruplaşdıraq. Birincidən A kvadratını orta qrup çıxardıram, A çıx B. Digərindən 2A-nı orta qrup çıxardıram, qalır A çıx B. Üstə gəl, yenə A çıx B. 3 dənə oxşar mötərizə alındı, deməli düzgün qruplaşdırmışıq. Qalır A kvadratı çıx 2A, üstə gəl 1. Aha. İndi yazırıq ki, sonda kəsirin sürəti A kvadratı çıx B kvadratı idi. Vuruqları ayırıram. A çıx B, A plus B. Digəri A çıx B. Məxrəc də A çıx B. Bir də bu müxtəsər Ruma düsturu A çıx 1-in mötərizə kvadratıdır. A çıx B-lər, A çıx 1-lər ixtisar gedir. Cavab A üstə gəl B. Məxrəcdə də A çıx 1. Yəni düzgün cavab olacaq Y variantı. İkinci sualda loqaritmik tənlik verilib. Əvvəlcə, baxın, x təkcə sol tərəfdədir. Ona görə biz sağ tərəfi ayrıca sadələşdirməliyik. Deməli, burada nə yaza bilərik? 3 loqaritma 2 əsasdan kök altda 3 verilib. 3-ü qaytarıram loqaritmanın qüvvətinə. 3-ü qaytarsam, olacaq neçə? Baxın, loqaritma 2 əsasdan kök altda 3, qüvvətində 3. Çıxılsın. Loqaritma 4 əsasdan 9-da 4-ün yerinə 2-nin kvadratı yazıram, 9-un yerinə 3-ün kvadratı. Buradan biz bilirik ki, bu 2 bölü 2 şəklində loqaritmanın əvvəlinə keçir. Yəni 2 bölü 2 loqaritma 2 əsasdan 3 deməkdir. İndi verir bizə loqaritma 2 əsasdan kök altda 3 üstü 3 çıxılsın. Elə loqaritma 2 əsasdan 3. Loqaritmanın əsasları eynidir və ortada çıxma əməli var. Loqaritma altı ifadələri böləcəyik bir-birinə. Yəni kök altda 3 üstü 3-ü böləcəm 3-ə. Kök altda 3 üstü 3, kök altda 3-ü 3 dəfə öz-özünə vururuq. Məxrəcdə də 3. Kök altda 3-ü kök altda 3-ə vuranda 3. Bu da bu 3-dən ixtisar gedir. Cavab qalır kök altda 3. İndi yerinə qoyuruq. Loqaritma 2 əsasdan x bərabərdir. Bu ikisinin cəmi verir bizə loqaritma 2 əsasdan kök altda 3. Üstə gəl 1. İndi burada loqaritma 2 əsasdan kök altda 3-ü atıram sol tərəfə. Loqaritma 2 əsasdan x çıxılsın loqaritma 2 əsasdan kök altda 3 bərabərdir 1-ə. Sol tərəfdə yenə loqaritma 2 əsasdan loqaritma 6 ifadələri bir-birinə bölürəm. Bərabərdir 1. Buradan loqaritma 6 ifadə bərabərdir 2 üstü 1-ə. X də bərabərdir 2 kök altda 3. Yəni düzgün cavab B variantı. Baxırıq 3-cü suala. Sinifdəki şagirdlərin 10-u ingilis dilini, 6-sı fransız dilini, 8-i alman dilini öyrənir. Təsadüfən 3 şagird seçilir. Şagirdlərin 3-ünün də müxtəlif dilləri öyrənmə hadisəsinin ehtimalını soruşur. Deməli, sinifdə cəmi 10 üstə gəl 6 üstə gəl 8, 24 nəfər var.
Ehtimal, mümkün halların sayı məxrəcdə yazılır. 24 nəfər var. Mənə bunlardan 3-ünü seçməyimi istəyir. 24-dən 3. Deyir ki, 3-ü də müxtəlif dillərdən olsun. Birini seçirəm ingilis dili, birini fransız dilindən, birini də alman dilindən. Sürətdə kombinizon 10-dan 1 elə 10-u verir. 6-dan 1 6-nı verir. 8-dən 1 də 8-i. Məxrəcdə isə məxrəci ayrıca burada sadələşdirmək istəyirəm. 24-dən 3, 24 faktorial böl 3 faktorial, 24 çıx 3, 21 faktorial. 21 faktorial vur 22, vur 23, 24. Məxrəcdə 6 vur 21 faktorial. 21 faktoriallar ixtisar gedir. 6-nı 2-yə 3 dəfə, 22-ni 2-yə 11 dəfə. 24-ü 3-ə 8 dəfə. Cavab 11 vur 23 vur 8. 8-lər ixtisar gedir. Sürət 60. Cavab da 11-i 23-ə vuranda yəqin ki 253 verir. Yəni B variantı. Dördüncü sualda oturacağı MK olan MNK üçbucağında ND hündürlüğünün orta nöqtəsindən YF paraleldir NK parçası keçirilmiştir. YF 12 olarsa üçbucağın MN tərəfinin uzunluğunu soruşur. Bu sualda səhvlik var. Çünki bu MNK üçbucağı bərabər yanlı olmalıdır. Yəni burada şərtdə sadəcə bərabər yanlı sözü yoxdur. Bərabər yanlı. İndi davam edək şərtimizə. Bərabər yanlıdırsa, yan tərəflər bərabər olmalıdır. Yəni bura alfadırsa, bir də və oturacağına bitişik bucaqlar bərabər olmalıdır. Bərabər yanlı üçbucaqdır. İndi və bizə veriblər ki, YF paraleldir NK-ya. YF NK-ya paraleldirsə, ay Allah, səsim gedirdi. YF NK-ya paraleldirsə, buradakı alfa bucağı da buradakı alfaya bərabərdir. Çünki uyğun bucaqlardır. İndi buraya yazılan bir beta, yəni ODF düzbucaqlı üçbucaqdır. Eyni qaydada burada böyük NDK üçbucağı var ki, bu da düzbucaqlı üçbucaqdır. Bucaqlardan biri 90 alfa, digəri də burada olacaq beta. Bura betadırsa, bunun qarşılıqlı bucağı burada betadır. İndi bəlkə də bunlar lazım deyil bizə. Yəni burada iki üçbucağın oxşarlığını gördük. Yəni üçbucaq ODF ilə üçbucaq NDK oxşardır. ODF üçbucağında alfanın qarşısındakı OD-nin, böyük üçbucaqda alfanın qarşısındakı ND-yə nisbəti, 90-ın qarşısındakı OF-in 90-ın qarşısındakı NK-yə nisbəti. Baxın, bizə hündürlüyün ortasından verir. Bu O nöqtəsi hündürlüyün ortası. Yəni bunlar birbirine bərabərdir. Bunlara bir x yazacağım. Yəni x-in 2x-ə nisbəti bərabərdir OF-in NK-yə nisbəti. OF-in NK-yə nisbəti 2-də 1. OF-ə yazacağım. 1A yazın. NK olacaq 2A. İndi baxın, bu bərabər yanlıdır, düzdürmü? NM də 2A olacaq. Və burada bərabər yanlı üçbucaqda təpədən çəkilən bu hündürlük həm median, həm də tən böləndir. Buradan D nöqtəsi orta nöqtə olduğuna görə buradan paralel xətt çəkirəm. Paralel xətt. D ortadırsa, buradakı bir L nöqtəsi olsun. L də orta nöqtədir. Deməli, LD orta xəttdir. Deməli, davam edək suala. Əgər LD orta xətdirsə, baxın, LD orta xətdirsə, bu paralel olduğu tərəfin yarısına bərabərdir. Yəni, NK 2A olduğuna görə LD olacaq 2A-nın yarısı A. Deməli, digər tərəfdən baxaq. Eyni qaydada baxın, buradakı üçbucağa baxaraq, yaşılla göstərdiyim üçbucağa. Burada da yenə YO LD-yə paraleldir. YO LD-yə paraleldir. Və YO da orta xəttdir. Çünki O nöqtəsi orta nöqtədirsə, Y nöqtəsi də orta nöqtə olacaq. Y nöqtəsi də LN-in orta nöqtəsidir. Yəni, LD A-dırsa, YO A-nın yarısı olacaq A bölü 2. İndi bizə nə verilmişdi? Bizə verilmişdi ki, YF bərabərdir 12-yə. Yəni, A bölü 2 ilə A-nın cəmi 12-yə bərabərdir. Buradan alırıq ki, 0,5A üstəgəl A bərabərdir 12-yə. 1,5A bərabərdir 12-yə. A da bərabərdir 120 böl 15. Yəni, 8 dəfə. A 8-dir. Bizdən MN tərəfini istəyir. MN tərəfi 2A-dır. 2-ni 8-ə vursaq, düzgün cavab 16. 5-ci suala baxırıq. Limit en sonsuzluğa yaxınlaşır. İfadənin limitini soruşur. Bəzi limitlər var ki, burada qoşmasına vurub sadələşdirmək lazımdır. Qoşmasına vurub bölmək lazımdır. Yəni,
Rəngi dəyişsək. 3n çıx, bu kökün qoşması olacaq plus olan, yəni işarəsi əksinə dəyişiləcək. 9n kvadratı çıx 8n üstə gəl 2. Bunun qoşmasına vururuq. Qoşması olacaq 3n üstə gəl kökün altında 9n kvadratı çıx 8n üstə gəl 2. Bunu həm məxrəcə, həm də sürətə əlavə etməliyim. 3n üstə gəl kökün altında 9n kvadratı çıx 8n üstə gəl 2. İndi əvvəlcə bunu sadələşdirsək, 3n-i 3n-ə vuranda olacaq 9n kvadratı çıx, kökü kökə vuranda köklə kvadrat gedir, 9n kvadratı çıx 8n üstə gəl 2. Məxrəcdə olduğu kimi yazacağım, əvvəlcə sürəti sadələşdirim burada. Mötərizəni açırıq, mötərizələri açanda işarələr yəni əksinə dəyişilir, olacaq müsbət 8n çıx 2. İndi yerinə qoyuram, limit n sonsuzluğa yaxınlaşır. Sürət 8n çıx 2-dir. Məxrəcdə 3n üstə gəl kökün altında 9n kvadratı çıx 8n üstə gəl 2. N sonsuzluğa yaxınlaşır. Burada deməli n-ə bölməliyik hər bir həddi. Sürətdə n-ə böləndə 8n böl n çıx 2 böl n. Məxrəcdə n-ə böləndə 3n böl n. Bu n-ə böləndə bu kök olduğuna görə kökün altına girəndə n-in kvadratına bölməliyik. Yəni üstə gəl kökün altında 9n kvadratı böl n kvadratı, digəri çıx 8n böl n kvadratı, üstə gəl 2 böl n kvadratı. N sonsuzluğa yaxınlaşdığına görə 2 böl n kvadratının qiyməti 0-a yaxınlaşır. Burada n-lər ixtisar gedir, 8 böl n-in qiyməti 0-a yaxınlaşır. N kvadratlar ixtisar gedir, kök altda 9 qalır, oradan da 3 çıxır. Deməli, sürətdə n-lər getdi, bunun qiyməti də 0-a yaxınlaşır. Sürət 8-ə bərabərdir. Məxrəcdə 3 üstə gəl 3. Yəni cavab 6-da 8, 2-yə böləndə 3-də 4. Olacaq cavab B variantı. 6-cı suala baxırıq. X kvadratı çıx 4x üstə gəl 1 bərabərdir 0 olarsa, digər ifadənin qiymətini soruşur. Burada x və 1 plus x-i bir qruplaşdıracağıq. X kvadrat və 1 plus x kvadratını bir qruplaşdıracağıq. İndi x kvadratı çıx 4x üstə gəl 1 bərabərdir 0. Bunun hər tərəfini gəlin x-ə bölək. Olacaq x çıx 4 üstə gəl 1 böl x bərabərdir 0. Buradan x üstə gəl 1 böl x mənfi 4-ü sağ tərəfə atanda müsbət 4. Deməli biz x üstə gəl 1 böl x-i tapmışıq 4-dür. Burada x üstə gəl 1 böl x-in yerinə 4 yazacağım. İndi isə x kvadratı üstə gəl 1 böl x kvadratını hesablayaq. Bunun üçün bunu kvadratı yüksəltməliyəm. Hər tərəfini kvadratı yüksəltsək, yəni bu şəkildə x üstə gəl 1 böl x-in mötərizə kvadratı bərabərdir 4-ün kvadratı. X kvadratı üstə gəl 2x vur 1 böl x üstə gəl 1 böl x kvadratı bərabərdir 16-ya. Buradan x kvadratı üstə gəl 1 böl x kvadratı, x-lər ixtisar getdi 2 qalırdı. 2-ni 16-nın sağ tərəfinə atsaq 14. Deməli x kvadrat üstə gəl 1 böl x kvadratda 14 oldu. 14 ilə 4-ün cəmi cavab olacaq 18. 7-ci sualda verilib bizə FMK toxuma nöqtələridir. ABC bucağı 90 dərəcə, BCA 30 dərəcə və AD DC'yə bərabərdir. AD DC'yə bərabərdir. AD DC'yə bərabərdir. Aha. Və 24'dür. Hər biri 24'ə bərabərdir. Bizdən çevrənin radiusunu soruşur. Bu düz bucaqlı üç bucaqdırsa, iti bucaqlardan biri 30, digər olacaq 60 dərəcə. İndi baxın AD əgər DC'yə bərabərdirsə, deməli burada BD nədir? BD mediandır. BD mediandır. Düz bucaqlı üç bucaqda düz bucaq təpəsindən çəkilən median hipotenuzun yarısına bərabərdir. Deməli burada BD də hipotenuzun yarısı olduğunu görə burada 24 olacaq. Bu da 24'dür. Digər tərəfdən 30 dərəcəli bucaq qarşısındakı katet hipotenuzun yarısına bərabərdir. Yəni burada AB 30 dərəcənin qarşısındakı katet olduğuna görə hipotenuzumuz 48'dir. AC 48'dir. AB olacaq 48'in yarısı 24. İndi baxın bu üç bucağa. Yan tərəfləri 24'dür. Deməli bərabər tərəfli üç bucaqdır. Bərabər yanlıdır. Həmçinin AD 24 olduğuna görə bərabər tərəfliyə çevrilir. Bərabər tərəfli üç bucağın daxilinə çəkilmiş çevrənin radiusunu tapmalıyam. Kiçik R. Kiçik R'in də düsturu A böl 2 tangens 180 böl 3. Yəni A bölünsün 2 tangens 60.
A tərəf 24'tü. 2 vur. Tangens 60'dan neçə alır? Tangens 60, tangens 30'da kök 3 bölü 3 alır. 60'da da kök altı 3 alır. Olacak 12 bölü kök altta 3. 12'ni 3'e bölürəm 4. Yanında da kök altta 3. Yani olacak çevrenin radyosu 4 kök altta 3 A var. 8 nömrəli suala baxırıq. İki paralel müstəvi arasındakı məsafə 3 cm-dir. Bu müstəvilər arasında qalan iki mailin proyeksiyaları nisbəti 3 bölü 4 kimidir. Böyük mailin uzunluğu 5 cm, kiçik mailin uzunluğunu tapın. Deməli, iki paralel müstəvi arasındakı məsafə 3'dür deyir. Baxın, bu müstəvilər arasında qalan iki mailin proyeksiyaları nisbəti. Belə tapaq, baxın. Məsafə 3'dürsə, məsafəni belə götürək. A, B. Bu məsafədir. Deyək ki, buradan da proyeksiya keçir. Paralel, bu müstəvi ilə bu da müstəvi olsun. Bunlar paralel müstəvilər olsun. Həmişə mən paralel müstəvini düz xət kimi çəkirəm. Burada isə belə çəkmək daha uyğundur. İndi bu məsafə 3'dür. Bu müstəvilər arasında qalan iki mailin proyeksiyaları nisbəti. Proyeksiya nədir? Kölgə. Baxın bu şəkildə. Aha. Bu da buna perpendikulardır. Çünki məsafə demişdim. İndi burada bizə deyir ki, böyük mailin uzunluğu 5'dir. Böyük mailin uzunluğuna 5 deyirəm. Bizdən kiçik mailin uzunluğunu soruşur. Burada x-dir. Proyeksiyalar 3 bölü 4'dür. Deməli, proyeksiyalar 3 bölü 4'dürsə, böyük mailin proyeksiyası daha böyük olacaq. Bura 4x. Kiçik mail 4x olmasın, 4a olsun. Çünki x başqa yerə yazmışam. Orada olacaq 3a. Baxın, deyir ki, proyeksiyaların nisbəti 3 bölü 4'dür. Proyeksiya mailin kölgəsidir. Mail 5'dir, böyük mail 5'dir. Deməli, onun proyeksiyası daha böyük olacaq. Düzbucaqlı üçbucaqdır. Pifagor ədədləridir. 5 3'dürsə, burada deyək ki, KB, bura 4 olmalıdır. 4a bərabərdir 4'dürsə, deməli a 1'dir. A 1 olduğuna görə, burada BM də 3 vur 1 3 olacaq. Burada nə görürük? Bərabər yanlı düzbucaqlı üçbucaq. Katetləri 3 3'dürsə, hipotenüz olacaq 3 kök altda 2. Yəni cavab B variantı. 9 nömrəli suala baxırıq. A böl B böl 8. A böl B böl 8 bərabərdir 3 böl 4 böl C olarsa və A, B, C natural ədədlərdir. C'nin ala biləcəyi qiymətlərin sayını soruşur. Baxın. Burada C'ye uyğun 8 var, düzdürmü? 8 böl C. Deməli, burada C 8'in bölənləri olacaq. Yəni 1 ola bilər, 2 ola bilər, 3 ola bilər, 4 ola bilər. İndi deyək ki, C1 olsun. C1 olsa, C1 olanda birinci alı baxırıq. Olacaq 3 böl 4 böl 1. Düzdür? Burada 8 uyğundur da. 8. İndi digər ədədlər tapmalıyıq. 8'e bölmüşük deməli. 8'e bölmüşüksə, daha doğrusu 8'e vurmaqla alacağıq. 3'ü 8'e vuranda 24. Deməli A 24'dür. 4'ü 8'e vuranda B 32'dir. 8'i 8'e böləndə 1. Baxın, uyğun gəlir. 24'ü 3'e böləndə 8. 32'ni 4'e böləndə 8. 8 8'e böləndə 1. Eyni qaydada C'ye 2 verə bilərik. C'ye 4 verə bilərik. 3 niyə yazmışam bu? C'ye 4 verə bilərik. Bir də C'ye 8 verə bilərik. Yəni qiymətlərin sayı 4'e bərabərdir. Olacaq A variantı. 10-cu suala baxırıq. Konusun oturacağının radiusu 5. Ox kəsiyi düzbucaqlı üçbucaqdır. Kəsiyin sahəsini soruşur. Əvvəlcə konusu çəkirik. Konus düzbucaqlı üçbucağın katet ətrafında fırlanmasından alınan cisimdir. Konusun oturacağının radiusu 5'dir. Buraya yazırıq 5. Ox kəsiyi düzbucaqlı üçbucaqdır. Deməli, buradakı bucaq 90 dərəcə olacaq. Çünki ox kəsiyi bərabər yanlı üçbucaq olurdu. Deməli, bu həm də bərabər yanlı düzbucaqlı üçbucaqdır. Deməli, buradakı hər bir bucaq 45 dərəcədir. Çünki ox kəsiyi düzbucaqlı üçbucaq olaraq şərtdə verilib. Deməli, bura 45-dirsə, burada olacaq 45 dərəcə, burada olacaq 45 dərəcə. Radius 5-dirsə, hündürlük də 5-dir. Doğuran L olacaq 5 kök altda 2. Bizdən həmin kəsiyin sahəsini soruşur. Kəsik düzbucaqlı üçbucaq olduğuna görə düzbucaqlı üçbucağın sahəsi katetlər hasilinin yarısı. Katetlərimiz 5 kök altda 2'dir. 5 kök altda 2'ni 5 kök altda 2'ye vurup 2'ye bölürəm.
Kök altı 2'ni kök altı 2'ye vuranda 2 olur. Bu 2 ilə ixtisar gedir. Cavab 25 Y variantı. 11 nömrəli suala baxırıq. Tənliyinin köklərinin cəmini soruşur. Baxın, burada 0,64-ü əvvəlcə sadələşdirək. Bu verir bizə %64. İxtisar etsək 25'də 16. 25'də 16 da 5'də 4'ün kvadratı deməkdir. Bu belə qalsın hələ ki. Sol tərəfdə kök 5 böl 2 var. Mən bu 2'ni kökün altına salmaq istəyirəm. Yazıram kök altda 4. Burada da yine çünkü kök altda 4'dən 2 çıxır. Bu da 5 böl 4 deməkdir. Bunu da kökdən çıxarsam 4'də 5 üstündə 2'də 1. Bu şəkildə yazmaq olar. İndi yazıram sol tərəfdə. 4'də 5 üstü 2'də 1. Qüvvətində də x kvadratı çıx 5 var. Bərabərdir. Sağ tərəf isə 5'də 4'dür. Yəni bunun tərsidir. Mən deməli bunu belə yaza bilərəm. 4'də 5 üstü mənfi 2 kimi göstərə bilərəm. Çünki 4'də 5 üstü mənfi 2 elə 5'də 4 üstü müsbət 2 deməkdir. Sol tərəfdə 4'də 5 qüvvətlər bir-birinə vururam. 2'də 1 x kvadratı çıx 5. Sağ tərəfdə 4'də 5 üstündə mənfi 2. Əsaslar eynidir. Qüvvətlər də eyni olmalıdır. Yəni 2'də 1 x kvadratı çıx 2'də 5 bərabərdir mənfi 2. Hər tərəfi 2'yə vururam. X kvadratı çıx 5 bərabərdir mənfi 4. X kvadratı bərabərdir müsbət 1'ə. X olacaq plus minus 1. Bizə nə soruşulurdu? Tənliyin köklərinin cəmini soruşur. Biz sağ tərəfdəki x-i nəzərə almadıq deyəsən. Sağ tərəfdə x də var idi. Deməli bunu silirəm buradan. Sağ tərəfdə bir dənə x unutduq. Burada x-ə vurulmalıdır bu. Çünki 0,64 üstündə x var. O da x-ə vurulmalıdır. Yəni mənfi 2x. Deməli buradan alırıq ki 2'də 1 x kvadratı çıx 5 böl 2 bərabərdir mənfi 2x. Hər tərəfi 2'yə vuranda x kvadratı çıx 5 bərabərdir mənfi 4x-ə. X kvadratı üstə gəl 4x çıx 5 bərabərdir 0. Köklər 1 və 5'dir. Cəmi mənfi 4 olmalıdır. Deməli 5 mənfidir. Elə buradan kökləri cəmi viyyətlə də çıxır. Kökləri cəmi mənfi 4'ə bərabərdir. Yəni düzgün cavab B variantı. Baxırıq 12 nömrəli suala trigonometrik tənlik verilib. Kosinus x, sinus 2x açıram. 2 sinus x, kosinus x. Bərabərdir kosinus kubu x. Kosinus kubu x də keçək sol tərəfə. Çıx kosinus kubu x bərabərdir 0. Kosinus x orta qruq çıxır. Qalır 1, üstə gəl. 2 sinus x çıx kosinus kvadratı x bərabərdir 0. 1 çıx kosinus kvadratı x bizə verir sinus kvadratı x'i. Çünki biz bilirik ki trigonometrik eynlik sinus kvadratı x üstə gəl kosinus kvadratı x 1'ə bərabərdir. Buradan sinus kvadratı x'i tapsaq 1 çıx kosinus kvadratı x. İndi olacaq kosinus x vurulsun. 1 çıx kosinus kvadratı x'in yerinə yazıram. Sinus kvadratı x üstə gəl 2 sinus x bərabərdir 0. Buradan kosinus x vurulsun. Sinus x orta qruq çıxardıram. Qalır sinus x üstə gəl 2 bərabərdir 0. Sinus x üstə gəl 2'nin yəni tənliyin həlli boş çoxluqdur. Çünki sinus x üstə gəl 2 bərabərdir 0. Sinus x bərabərdir mənfi 2'yə. Bu da ola bilməz. Yəni həlli boş çoxluq. İndi biz nə almışıq? Kosinus x vur sinus x bərabərdir 0. Bu tənliyin hər tərəfini 2'yə vurub 2'yə bölək. 2'yə vurub 2'yə bölsək, sol tərəfdə alırıq. Sinus 2x bərabərdir 0. Sinus x bərabərdir 0 tənliyin xüsusi halıdır. 0 nə zaman alır? 0'da alır. Dövr də pi k'dır. Ona görə də pi k olacaq. Buradan da x bərabərdir pi k böl 2. Yəni, baxaq görək. Düzgün cavab olacaq A variantı. 13 nömrəli suala baxırıq. Fx funksiyası tək funksiya olarsa ifadəsinin qiymətini soruşur. Gəlin əvvəlcə verilən funksiyanı, verilmiş funksiyanı vurub açaq. Olacaq 2p x kvadratı üstə gəl pqx üstə gəl 4px üstə gəl 2x üstə gəl q üstə gəl 4. Tək funksiya olsun deyir. Tək funksiya olması üçün deməli x kvadratın əmsalı 0 olmalıdır. Yəni 2p bərabərdir 0'a. P bərabərdir 0. X'lər qalsın. Burada x'lərlə problemimiz yoxdur. Bu q plus 4 də 0 olmalıdır.
Q plus 4 bərabərdir 0-a. Buradan da Q bərabərdir -4-ə. Deməli, bizdən P 0-dan Q -4. Üstəgəl P vur Q da 0. Bu cəmi soruşur. Düzgün cavab Y variantı. Çünki məsələn baxın x kvadratı üstəgəl 4 cüt funksiyadır. Amma x kubu üstəgəl x tək funksiyadır. Yəni əgər bunun üzərinə bir ədəd gəlsə, məsələn 3 olsa burada, bu nə tək nə də cüt olur. Çünki x-in yeri mənfi qoyanda bu da mənfiyə çevrilir, bu da mənfiyə çevrilir, amma bu 3 dəyişmədiyinə görə nə tək nə də cüt olur. Yəni əgər sabit bir ədəd varsa, bu cüt funksiyanın içində olmalıdır. Tək funksiyanın yox. Düzgün cavab Y variantı. 14 nömrəli suala baxırıq. A ədədinin sadə bölənlərinin sayı m-ə bərabər olarsa 7-yə bölünməsindən alınan qalığı soruşur. Əvvəlcə 6 mürəkkəb ədəd olduğuna görə 6-nı yerinə yazıram. 2 vur 3. Qüvvətində m üstəgəl 2. 15 mürəkkəb ədəddir. Sadə vurğuların hasili kimi 3 vur 5 kimi yazmalıyam. Üstündə də m çıx 2. İndi bu m plus 2 qüvvəti həm 2-nin həm də 3-ündür. Ona görə parçalayırıq. 2 üstü m plus 2. 3 üstü m plus 2. Sonra yine 3 üstü m minus 2. 5 üstü m minus 2. 2 üstü m plus 2 olduğu kimi qalır. Burada 3 üstü m plus 2 ilə 3 üstü m minus 2'ni toplasaq 3 üstü 2m. 2'lər islah gedir. Vurulsun 5 üstü m çıx 2. İndi sadə bölənlərin sayı m-dir. Sadə bölən deyəndə ancaq müxtəlifləri götürürük. Yəni 2, 3 və 5. 3 dənə sadə böləni var. 3 sadə bölən var. Bizə deyir ki, sadə bölən sayı m olsun. Deməli, m 3'dür. M 3'dür. İndi aparıb yerinə qoyuruq. A bərabərdir. Olacaq m-in yerinə 3 qoyanda. 2 üstü. 3 plus 2, 5. 3 üstü. 2 vur 3, 6. 5 üstü. 1. Baxın, burada yerinə qoydum. İndi bizdən bu ədədin 7-yə bölünməsindən alınan qalıq soruşur. Bu ədədin 7-yə bölünməsindən alınan qalıq 2 üstü 5 bizə neçə verir? Bunun daha sadə yolu varmı? Baxaq görə. 2 üstü 5 32'dir. 32. Belə yazmayaq. 32 kimi göstərməyək. Bunu yazsaq 6 üstü 5 olur. 6 üstü 5. İstəyirəm ki, eyniləşdirim. 3 üstü 6'nı 3 üstü 5 kimi yazsaq 3 üstü 5 vur 3. Vurulsun 2 üstü 5 vur 5 var. Düzdür burada? Bu 3 üstü 5 ile 2 üstü 5 6 üstü 5 verir bize. 6 üstü 5. Sonra da 3'ü 5'e vuranda 15 verir. Yani bunu belə sadələşdirdik ki 6 üstü 5 vur 15 böl 7. İndi 6 üstü 5'in qüvvətlərinə baxaq. 6'nı 7'ye böləndə qalıq 1. 0 dəfə düşür. Daha doğrusu qalıq elə 6'nın özü. 6'nın kvadratı 36'nı 7'ye böləndə 5 dəfə qalıq 1. Sonra 216'nı 7'ye böləndə 3 dəfə 30 dəfə 210 olur. Qalıq yenə 6. Burada fikir versək görərək ki, qalıq gah 6 olur, gah 1 olur, gah 6, yenə 1 olacaq. Beşincisi necə olacaq? Beşincisi baxın tək 6, 1, 6, sonra 1 yenə 6 olacaq. Deməli, burada 6 üstü 5'i 7'ye böləndə qalıq 6 olacaq. 6'nı 15'e vuracağım. 6'nı 15'e vuranda 90. 90'ın 7'ye bölünməsindən alınan qalığı tapaq. Və yaxud da 6 üstü 5'in 7'ye bölünməsindən alınan qalıq 6'dır. 15'in 7'ye bölünməsindən alınan qalığı götürsək, 15'in 7'ye bölünməsindən alınan qalıq 2 vur 7, 14, qalıq 1 olur. Yenə 6 vur 1, cavab 6 olur. 6'nın da yenə 7'ye bölünməsindən alınan qalıq elə 6'nın özü. Biraz qarışıq görsəndi. Amma burada biz nə elədik? 6 üstü 5'i 15'e vurmadıq. Çünki çox uzun gedir ədəd. Hesablamağa ehtiyac yoxdur yəni buna. 6'nın vuruqlarına baxıram. 6'nı 7'ye böləndə qalıq 6. Sonra 36'nı 7'ye böləndə qalıq 1. Yenə 6, yenə 1 olaraq təkrarlanır. 5-ci qüvvətdə də qalıq 6 olur. Bunun üzərinə qalığı yazıram. 15'in 7'ye bölməsindən alınan qalıq 1. 6'nı 1'e vuranda 6. 6'nı da yenidən 7'ye böləndə natamamı qismət 0, qalıq elə bölünənin özünə bərabərdir. 15 nömrəli suala baxırıq. Mağazaya 120 ədəd soyuducu, televizor və tostoran gətirilmişdir. Yəni ümumi 120 ədəd. Soyuducuların sayı tostoranların sayından tostoranların sayından 1,5 dəfə çox, tostoranların sayı televizorların sayının 80%-ni təşkil edir.
Burada da televizor yazaq. Mağazaya neçə soyuducu gətirilmişdir? Əvvəlcə baxın burada televizorların sayını x-lə işarə edib belə başlayaq. Televizorların sayını x deyirəm. Sonra nə deyir? Baxın, tozsoranların sayı televizorların sayının 80%-dir. Yəni x-in 80%, x-i 80-a vurub bölürəm 100-ə. Olacaq 0,8x. Yəni televizorların sayı x-dir, tozsoranların sayı 0,8x. İndi isə əvvələ qayıdırıq. Soyuducuların sayı tozsoranların sayından 1,5 dəfə çoxdur. Tozsoranların sayını vururam 1,5-ə. Burada vergülə fikir vermədən 8-i 15-ə vururam. Olacaq 120. 8-lərə dərs demişəm deyə dilimdə belə öyrəşib, yəni onlara demişəm hər dəfə ki, vergülə fikir vermədən. Yəqin ki, 11-ci sinifsiz burada vurmada probleminiz yoxdur. Vergüldən sonra 2 rəqəm olmalıdır. 1,2x. İndi cəmi 120 ədəd var idi. Gəlin toplayaq bunları. 1,2x üstə gəl 0,8x üstə gəl x bərabərdir 120-yə. Burada 1,2 və 0,8 toplayanda 2 tam üstə gəl x 3x bərabərdir 120-yə. X də bərabərdir 40. Bizə nəyi soruşur? Neçə soyuducu gətirilmişdir? Soyuducuların sayı 1,2x-dir. 1,2-ni vuracağım 40-a. Bu vergüllə bu 0 getdi. 12-ni 4-ə vuranda 48. Yəni cavab B variantı. 16 nömrəli suala baxırıq. Funksiya verilib. Funksiyanın qrafikinə x0 bərabərdir 2 nöqtəsində çəkilən toxlanın tənliyi bu şəkildə olarsa, bizdən A plus B cəmini soruşur. İndi gəlin əvvəlcə funksiyanın törəməsini alaq. F tərtib x bərabərdir. A sabitdir, A-nın işim yoxdur. Ln x bölü 2-nin törəməsini alsaq. Ln x bölü 2, ln x çıxılsın ln 2 deməkdir. Çünki loqaritma ln x yəni natural loqaritmadır. Loqaritma y əsasən x deməkdir. Burada loqaritma alt ifadə kəsr şəklində olanda bu çıxmaya keçə bilərik. İndi bunun törəməsini alsaq, ln x-in törəməsi nədir? 1 bölü x. Ln 2-nin törəməsi isə 0. Yəni elə cavab 1 bölü x-dir. A vur 1 bölü x. Çıxılsın 2xb. 5-in də törəməsi 0. İndi f tərtib 2-ni tapırıq. F tərtib 2. A vurulsun 1 bölü 2. Çıx 2 vur 2b. Yəni A bölü 2 çıxılsın 4b. İndi gəlin toxunanın tənliyini yazaq əvvəlcə. İndi verilmiş funksiyada yerinə 2 qoysaq, f2 bərabərdir. A vur ln 2 bölü 2 ln 1 olur. Çıx 2 qoyanda 4b üstə gəl 5. Burada deməli ln 1 0-a bərabərdir. Yəni burada cavab elə 5 çıx 4b-dir. İndi toxunanın tənliyini yazırıq. Y bərabərdir fx0 fx0 üstə gəl f tərtib x0 x çıx x0. Burada yerinə qoyuruq. Fx0-ımız almışıq biz, yəni f2-ni 5 minus 4b-dir. Üstə gəl törəmədə də yerinə qoymuşuq. Törəmədə yerinə qoyanda neçə almışıq? A bölü 2 çıx 4b almışıq. A bölü 2 çıx 4b. Vurulsun. X çıx, x0-ımız da 2-dir. Bizə deyir ki, bu indi aldığımız toxunanın tənliyidir. Bu buna bərabərdir. İndi buradan bunu sadələşdiririk. 5 çıx 4b. Üstə gəl, deməli, vurub açsaq, ax bölü 2 çıx a, çıx 4bx, üstə gəl 8b. Buradan da alırıq ki, 5 üstə gəl 4b, üstə gəl ax bölü 2 çıx a, çıx 4bx. Bunu bərabər edəcəm nəyə? Buradakı 5 çıx 2x-ə. Çünki y tapanda 5 çıx 2x olur. İndi x-in əmsallarına baxırıq. Burada bu x-lər bir qruplaşdırıram. Yəni ax bölü 2 çıx 4bx, sağ tərəfdəki x-imiz də mənfi 2x-dir. Hər tərəfi x-ə böləndə a bölü 2 çıx 4b bərabərdir mənfi 2. 2-yə vuranda a çıx 8b bərabərdir mənfi 4. A çıx 8b ilə mənfi 4 olaraq qalsın bu. Çünki 2 dənə tənliyim alınmalıdır. Digər sabitləri necə kompleks ədədlərdə bərabər dedik. Burada da eyni qaydada. 5 üstə gəl 4b çıx a var. 5 üstə gəl 4b çıx a bərabərdir. Sağ tərəfdə x olmayan ədəd 5. 5'lər islah getdi. 4b bərabərdir a-ya. Gətirib burada yerinə qoyacağıq. A-nın yerinə 4b qoyuram.
4b çıx 8b bərabərdir mənfi 4-ə. Mənfi 4b mənfi 4. B də bərabərdir 1-ə. B 1-dirsə A da 4 vur 1 olacaq 4. Bizdən A plus B-ni soruşur. 4 plus 1 cavab 5. Bəlkə də daha sadə yolu var. Yəni mən bu qədər uzun yolla getdim. Düzgün cavab 5 A variantı. 17 nömrəli sualda trapesiya sahələri eyni olan parallelogram və üçbucaq ayrılmışdır. Əvvəlcə trapesiya çəkirik. Sahələri eyni olan parallelogram və üçbucaq ayrılmışdır. Deməli, bu cür ayıra bilərik. Parallelogram bir də üçbucaqdır və bunların sahələri eynidir. Yəni, bu əslər silək görək davamda nə deyir? Trapesiyanın kiçik oturacağının uzunluğu 5-dir. Onun böyük oturacağının uzunluğunu tapın. Trapesiyanın deməli kiçik oturacağının uzunluğu 5-dir, böyük oturacağının uzunluğunu soruşur. Bura 5-dirsə, bu da 5-dir. Bura tərəfə deyək A. Bu tərəfdə A olacaq. İndi, baxın, bunların hündürlükləri eynidir. Bura H-dırsa, bu da H-dır. Yəni, hər ikisinin hündürlükləri eynidir. Və biz nəyi tapa bilərik burada? Sahələri eynidir deyir bunun. Deməli, yaza bilərik ki, paralleloqramın sahəsi üçün S paralleloqram bərabərdir. Tərəf və min tərəfə çəkilmiş hündürlük, yəni 5H. Bu 5H həm də üçbucağın hündürlüyü olmalıdır. İndi mən bura bir dənə X deyirəm, tərəfi yoxdur çünki. Həmin üçbucağın sahəsi də H vur X böl 2 bərabərdir buradakı 5H-a. Çünki hündürlükləri eynidir, sahələr də eynidir. Yəni, üçbucağın sahəsi tərəf və min tərəfə çəkilmiş hündürlüyü hasinin yarısı. Baxın. Bu üçbucağın sahəsini tapıram. Bu üçbucağın sahəsi S bərabərdir. 2-də 1 H vur X. Bizə demişdi ki, sahələr eynidir. Deməli, bu sahəni elə buradakı sahəyə bərabər edəcəm. Burada H-lar ixtisar gedir. X bərabərdir 10-a. X 10-dur. Buradan bura qədər də 5 idi. Bu qalan yerdə 10-dur. Paralleloqramın, daha doğrusu trapesiyanın böyük oturacağı olacaq 10 plus 5, 15. Baxırıq 18 nömrəli suala. Deməli, y bərabərdir. X kvadratı üstə gəl 2 və 4 minus x xətlərlə tutulamış fiqurun sahəsini soruşur. Deməli, burada sahəni, yəni daha doğrusu qrafikləri göstərməyə heç ehtiyac yoxdur. Baxın, qrafiklərdə sadədir, yəni funksiyanın qrafikini çəksək. X, y. Y bərabərdir x kvadratı olsaydı, koordinat başlanğıcından keçərdi. Amma üstə gəl 2 olduğuna görə 2 vahid yuxarı qalxır. Sonra 4 çıx x-də bu y bərabərdir. Mənfi x plus 4 deməkdir. Bura 2 nöqtəsidir. Burada 4-dür. Yəni, bu xətti funksiyada biz bilirik ki, x-ə 0 verəndə y-im ilə 4-ə bərabər olur. Y-ə 0 verəndə x-im də müsbət 4 olur. Yəni, bu şəkildə olacaq. Bu parabolun yuxarı uzatsaq, bu cür. İndi bizə nə deyir? Bu xətlərlə tutulamış fiqurun sahəsi, yəni bunun sahəsini soruşur. Bunun da sahəsini tapmaq üçün əvvəlcə mən bunlar burada kəsişirlər. Bu kəsişmə nöqtəsini tapmalıyam, sərhədlərini tapmalıyam. Bunları birbirine bərabər etməliyəm. Yəni x kvadratı üstə gəl 2-ni bərabər etməliyəm 4 çıx x-ə. X kvadratı üstə gəl x çıx 2 bərabərdir 0. Köklər 1 və 2-dir. Cəmi mənfi 1 verir. Deməli 2 mənfidir. Deməli, sahəsi olacaq. Baxın, buranın mənfi 2-dir. Burada 1-dir. 1 nöqtəsində. Sahəsi mənfi 2 sərhədlər 1-ə qədər. Yuxarıdakı 4 minus x-in qrafikidir. 4 minus x-dən çıxacağım x kvadratı üstə gəl 2-ni. Və dx bərabərdir. İntegral alacağıq. Əvvəlcə sadələşdiririk. İntegral mənfi 2-dən 1-ə kimi. 4-dən 2 çıxanda 2. Çıx x kvadratı dx. 2-nin integralı 2x. X-in integralı x kvadratı böl 2. X kvadratı böl 2. X kvadratının integralı x kubu böl 3. Bunu yəni bilmirsə integral dərsini təkrar edin. Sərhədlərdə mənfi 2-dən 1-ə. Əvvəlcə 1 qoyuruq. 1 qoyanda 2 çıx, 2-də 1, çıx 3-də 1. Çıxılsın. Mənfi 2 qoyanda mənfi 4. Deməli, çıx. Mənfi 2-nin kvadratı 4, 2-yə böləndə 2. Mənfi 2-nin kubu mənfi 8. Olacaq üstə gəl 3-də 8. Bərabərdir. 2 çıx, 2-də 1. Olacaq 2-də 3. Çıxılsın 3-də 1. Bu mənfi 6 verir. İşarə dəyişlər üstə gəl 6. Üstə gəl 3-də 8.
Üstə gəl yox, çıx 3-də 8. Çünki mötərizənin əvvəlində mənfi var. Mənfi 3-də 1 və mənfi 3-də 8 işarələr eyni olduğuna görə mənfi 3-də 9 verir. Mənfi 3-də 9 da verir bizə mənfi 3. Yəni cavab 2-də 3 1,5-dir. Üstə gəl buradakı 6, bir də çıx 3. Olacaq cavab 4,5. Yəni düzgün cavab D variantı. 19 nömrəli sual sadə sualdır. Bu ildə imtahanda bu tipdə sual düşmüşdü. Z1 vur, Z2 hasilini soruşur. Səhv etmirəmsə birinci qrupların imtahanında var idi. 3 üstə gəl i vurulsun mənfi 4, üstə gəl 8 i. 3'ü mənfi 4'ə vururuq. Vurub açırıq əvvəlcə mənfi 12. Üstə gəl 3'ü 8'ə vuranda 24 i. i'ni mənfi 4'ə vuranda minus 4 i. i'ni 8 i'yə vuranda 8 i kvadratı. Mənfi 12 öz yerində qalır. 24 i və 4 i verir bizə 20 i. I kvadratı mənfi 1'dir, mənfi 8 olacaq. Mənfi 12 və mənfi 8, mənfi 20, üstə gəl müsbət 20 i. Yəni cavab A variantı. Baxırıq 20 nömrəli suala. İfadələrdən hansı ştrixlənmiş hissəni müəyyən edir? Baxın ştrixlənmiş hissəyə. Ştrixlənmiş hissə buradadır, düzdürmü? Bu rənglənmiş hissə həm A-da var, həm də B-də var. Yəni elə bil ki, B A-nın alt çoxluğudur. Çünki B-nin hər bir elementi A-nın içində də var. Və biz çoxluqlar mövzusunda demişdik ki, B A-nın içindədirsə əgər, bunların kəsişməsi B-ni verir, birləşməsi A-nı verir. Deməli, burada rənglənən hissə təkcə B-də olduğuna görə, deməli, A ilə B-nin kəsişməsi götürülməlidir. A ilə B-nin kəsişməsi. Amma həmin kəsişmə fikir versək görərik ki, C-də heç bir nöqtəsi rənglənməyib. Ona görə çıx C. Dediyim kimi yenə A, B-nin alt çoxluğudursa əgər, A ilə B-nin birləşməsi elə B-ni verir. A, B-nin alt çoxluğudursa, A ilə B-nin kəsişməsi A-nı verir. Burada B, A-nın alt çoxluğudur bizim sualda. B, A-nın alt çoxluğudur. Deməli, bu zaman A ilə B-nin birləşməsi verəcək A-nı, A ilə B-nin kəsişməsi verəcək B-ni. Düzgün cavab baxaq variantlarda A-nın B-nin kəsişməsi C variantı. 21 nömrəli suala baxırıq. ABC üçbucağının BT tənböləni üzərində qeyd olunmuş K nöqtəsindən AB tərəfinə KY, BC tərəfinə isə KF perpendikulyar çəkilmişdir. Baxaq görək. Əvvəlcə ABC üçbucağını çəkirəm. BT tənböləni üzərində qeyd olunub. Buradan tənböləni çəkirəm. Tənbölən olduğunu göstərdim. Deməli, bunun üzərində bir K nöqtəsi qeyd olunub. Bunun rəngi dəyişmək istəyirəm. Bu K nöqtəsindən AB tərəfinə KY perpendikulyarı. BC tərəfinə isə KF perpendikulyar çəkilmişdir. KF. Bu K'nı biraz düzəldim. Burada bir K nöqtəsi var. KF və KY perpendikulyarları çəkilmişdir. Sonra nə deyir? Kosinus ABC bucağı mənfi 25'də 7'dir. B bucağının, yəni ortadakı bucaq B'dir. B bucağının kosinusu mənfi 25'də 7'dir. Mənə BY-nin 6 olduğu verilib. BY 6'dır. Və bizdən KF-i soruşur. İndi baxın, bura mən bir alfa yazmaq istəyirəm. Alfa. Və kosinus... İndi bizə veriləni baxaq əvvəlcə. ABC bucağında 2 dənə alfa var. Çünki tənböləndə alfa-alfa olaraq bölünəcək də. Yəni kosinus 2 alfa bərabərdir mənfi 7/25'e. Çünki B bucağında 2 dənə alfa var. Ona görə kosinus 2 alfa yazdım. İndi mən kosinus 2 alfanı açmaq istəyirəm. Kosinus 2 alfanın düsturu 2 kosinus kvadratı alfa çıx 1 bərabərdir. Sağ tərəfdəki ədəd mənfi 25'də 7. Mənfi 1'i atıram sağ tərəfə. 2 kosinus kvadratı alfa bərabərdir 1 çıx 25'də 7. 1'dən 25'də 7 çıxanda verir bizə 25'də 18. Kosinus kvadratı alfa da 25'də 18'i 2'ye vuranda, 2'ye böləndə daha doğrusu olacaq 25'də 9. Bu da kosinus alfa bərabərdir. Olacaq 5'də 3, yəni plus minus 5'də 3. İndi burada 3K, 5K olaraq bunu görmək istəyirəm. Gəl, apar burada yenə qoyacağım. Alfa bucağının kosinusu, baxın, burada yazın. Kosinus alfanı biz almışıq 5'də 3. 5'də 3.
3K, 5K yazarım. Çünki məndə konkret BY tərəfinin 6 olduğu məlumdur. İndi bu alfa bucağının kosinuzu nəyə bərabərdir? Şəklə baxıb yazmaq istəyirəm bunu. Şəklə baxıb kosinus alfa, yəni alfa bucağının kosinuzu bitişik katetim 6-dır. Hipotenuz da BK-dır. İndi burada kosinus alfanın yerinə 5-də 3 yazıram. K'lar onsuz ixtisar gedir. 5'te 3 bərabərdir 6 bölünsün BK'ya. Buradan BK bərabərdir 6 bölü 2, 5'e vuranda 10. BK 10'dur. Məndən nə soruşur? KF'i soruşur. Baxın, bura qədər 10'dur. 10 6'dırsa, Pifagor ədədlərdir. KY olacaq 8. Eyni qaydada KF də 8'dir. Çünki burada tən bölən çəkiləndə bu perpendikulyarlar bir-birinə bərabər olur. BY 6'dırsa, BF də 6'dır. Bizdən KF'i soruşur. KF olacaq 8. Ümid edirəm ki, başa düşdünüz. Əgər başa düşməsə, sualı yenidən yavaş-yavaş dinləyin. Baxırıq 22 nömrəli suala. 22 nömrəli suala baxırıq. Tərəfləri 15, 17 və 8 olan üçbucağın medianlarının kəsişmə nöqtəsindən kiçik tərəfinə qədər məsafəni soruşur. Baxın, burada tərəflərə fikir versək görərik ki, bunlar Pifagor ədədlərdir və üçbucaq düzbucaqlı üçbucaqdır. Çünki 15'in kvadratı və 8'in kvadratları cəmi bizə 17'nin kvadratını verir. Yəni buraya yazaq 15, bu olsun 8, bu da 17. Və düzbucaqlı üçbucaqda düzbucaq təpəsindən çəkilən median hipotenuzun yarısına bərabərdir. Bəlkə heç bu lazım deyil burada. Burada nəyi bilməliyik? Hər 3 medianı çəksək, üçbucağın 3 dənə medianı çəkiləndə, yəni hər 3 medianı çəkiləndə, burada üçbucağın sahəsini bərabər sahəli üçbucaqlara bölür. Yəni olacaq hər biri S. İndi baxaq görək bizə nə soruşur. Yəni həmin düzbucaqlı üçbucağın sahəsi 6 yerə bölünəcək. Bizdən soruşur ki, medianların kəsişmə nöqtəsindən kiçik tərəfə qədər məsafə. Yəni bu hündürlüyü soruşur. İndi biz bu üçbucağın sahəsini bilməliyik. Bilirik sahəsini. Əvvəlcə ümumi düzbucaqlı üçbucağın sahəsini tapıram. Katetləri hasilinin yarısı 15 vur 8 bölü 2. Bu da bizə verir 15 vur 4 60. İndi 6 dənə üçbucaq olduğuna görə 60'ı bölürəm 6'ya. Hər bir üçbucağın sahəsi olacaq 10. Burada qırmızı ilə göstərdiyim üçbucağın da sahəsi 10'dur. Və burada baxın B, N olsunlar. B medianı olduğuna görə bu 8, 4, 4 olaraq bölünür. İndi həmin qırmızı ilə göstərdiyim üçbucaq üçün yaza bilərik ki 2'də 1, tərəfimiz 4, 4'ə çəkilən hündürlük, yəni elə həmin məsafə bərabərdir 10'a. Çünki sahəsi 10'dur. Buradan 2x bərabərdir 10'a, x də bərabərdir 5'ə. Yəni Y variantı düzgün cavabdır. 23 nömrəli sualda Px çoxhədlisinin x plus 1'ə bölünməsindən alınan qalıq -10, x minus 2'yə bölünməsindən alınan qalıq isə 26'dır. Bizdən A və B ədədlərinin cəmini soruşur. Baxın, x plus 1'i sıfıra çevirən x'i tapırıq, x -1'dir. Həmin çoxhədlidə x'in yerinə -1 qoyaq, yəni P -1 bərabərdir. X-in -1 qoyanda cavabımı -10'a bərabər etməliyəm. -10. Çünki normalda x-in yerinə 1 qoyanda 0 olmalıydı. Amma mənə deyir ki, qalıq alınır, həmin qalığa bərabər edirəm. İndi -1 qoyanda olacaq -b, üstə gəl a, çıx 3 bərabərdir -10. Buradan a çıx b bərabərdir -7'ye. Burada qalsın. İndi ikinci, x minus 2'ni sıfıra çevirən çoxhədli x olacaq 2. Bu dəfə 2 qoyuram yerinə və 26'ya bərabər edəcəm. 2 qoyanda 2'nin kubu 8b, üstə gəl 4a, üstə gəl 6 bərabərdir 26'ya. 8b üstə gəl 4a bərabərdir 20'yə. Hər tərəfi 4'ə böləndə 2b üstə gəl a bərabərdir 5'ə. Bu iki tənliklər sistemi düzəldəcəyik. Olacaq a çıx b bərabərdir -7. 2b üstə gəl a bərabərdir 5'ə. Bunlar tərəf-tərəfə çıxarıq. Tərəf-tərəfə çıxanda olacaq a'lar islah gedir. -3b bərabərdir -12'yə. B müsbət 4. B müsbət 4'dürsə a çıx 4 -7. A da olacaq -3. A -3'dür, B 4'dür. A və B'nin cəmini soruşur. Düzgün cavab müsbət 1. 24 nömrəli sualda A və B vektorları verilib. A vektoru B vektoruna bərabərdirsə A vur B-ni tapın. Deməli, uyğun komponentlər bir-birinə bərabər olmalıdır. 3A çıx 4 bərabərdir -7'yə. 3A bərabərdir -3'ə. A olacaq -1.
Digər tərəfdən 2b plus 1 bərabərdir 5-ə, 2b bərabərdir 4-ə, b də bərabərdir 2-yə. Bizdən a vur b-ni soruşur. Cavab olacaq -2. Baxırıq 25 nömrəli suala. Atanın 32, oğlunun isə 4 yaşı var. Ata, oğlu. Oğlunun 4 yaşı var, atanın 32 yaşı var. Neçə ildən sonra həmin neçə ili biz x-lə işarə edirik. Həmin x hər ikisinin yaşının üzərinə gəlir. Çünki atanın yaşı artanda oğlunun da yaşı artır. Bunu aşağıda yazdım çünki bunların ilkin yaşları məlumdur. Neçə ildən sonra deyir 32 üstəgəl x. Burada da 4 üstəgəl x. Aha. Oğlunun yaşı, atanın yaşı oğlunun yaşının 5 mislinə bərabər olar. Bu tip suallarda bu ədədi kiçiyinə vururuq. Kiçik nədir? Oğlunun yaşı. Oğlunun yaşını vururam 5-ə, bərabər edirəm atanın yaşına. Bizdə yazılıq vaxtı müəllim deyirdi ki, evdə kimi vururuq uşağı, ona görə bu cür yadda saxlayın deyə. Elə demək olar ki, o vaxtdan elə yadımda qalıb. Yəni uşağın yaşını vururuq, evdə də uşaq döyülür. Yəni məntiqlə yadda saxlanması üçün, yəni döymək düzgün bir şey deyil, sadəcə yadda saxlamaq üçün. Ona görə uşağın yaşını vurmaq lazımdır. 5 vur 4, 20 üstəgəl 5x bərabərdir 32 üstəgəl x. 5x-dən x çıxıram 4x, 32-dən 20 çıxıram 12. X olacaq 3. Deməli, 3 ildən sonra atanın yaşı oğlunun yaşının 5 mislinə bərabər olacaq. 26 nömrəli sualda ifadəsinin qiymətini soruşur. 3 üstü -5 vurulsun 3 üstü. -4 3-ə vurulur, -12. Məxrəcdə 3 üstü 5 -3-ə vurulur, -15. 3 üstü -3. Surətdə əsasları eynidir, əsas olduğu kimi qalır, üstləri toplayıram. -5 və -12-nin cəmi -17. Aşağıda da 3 vur -18. 3 üstü -18. Və kəsir xətti bölmə deməkdir. 3 üstü -17 bölünsün 3 üstü -18 kimi yazırıq və bölmədə isə üstləri çıxırıq. Yəni -17-dən çıxıram -18-i. Bu da bizə verir 3 üstü -1, yəni cavab 3. 27 nömrəli suala baxırıq. A-ın ədədi silsiləsində A1 üstəgəl A2 üstəgəl A3 12 olarsa A2-ni tapın. Deməli, biz bilirik ki, ədədi silsilədə ardıcıl hədlər olanda, yəni A2, A1 və A3-ün cəminin yarısına bərabərdir. A1 üstəgəl A3 bərabərdir 2A2. Yerinə qoyuruq. 2A2 üstəgəl A2 bərabərdir 12. 3A3 bərabərdir 12-yə. A3 də olacaq 12 bölü 3, 4. Bizdən A2 soruşulur. Biz nəyi tapmışıq? Normalda biz A2-ni tapmışıq elə. Niyə A3 yazmışam bilmirəm. İndeks A2 bərabərdir 12-yə. A2 olacaq 12 bölü 3, 4. Elə bizdən də A2 soruşulur. Düzgün cavab 4. 28 nömrəli sualda deyilir ki, 5 nəfər A, B, C, D və Y neçə müxtəlif üsulla sıraya düzülə bilər? Y ortada olmaq şərti ilə. Burada şərtdə yəni əksiklik var. Y tən ortada sözü yoxdur. Yəni tən ortada olsa şərt fərqli olur. Burada ortada dediyinə görə yəni Y ikinci yerdə də ola bilər. Məsələn, birincidə A olsun və yaxud da hansı bir yer. Y ikincidə olacaq. Digər hərflərdə 5 hərf var. Bu şəkildə. Və yaxud da ilk iki yerdə Y üçüncü yerdə olacaq. Və yaxud da Y dördüncü yerdə olacaq. Bu qədər. Məsələn, baxın, Y-nin yeri birinci halda, Y-nin yeri ikinci yerdədir, yəni ortadadır. Digər 4 hərf öz aralarında yer dəyişmə edəcək, olacaq 4 faktorial. 4 faktorial da 24. Y burada üçüncü yerdədir, yəni tən ortadadır. Yenə 4 hərf, yəni A, B, C, D öz aralarında yer dəyişmə edəcək, yenə 4 faktorial, bu da 24. Burada Y dördüncü yerdə dayanıb. Bu zaman yenə digər 4 hərf, yəni A, B, C, D. Bunlar da yine öz aralarında yer dəyişmə edəcək. Bu da 4 faktorial, yəni 24. Bu 24'lerin cəmi olacaq 3 vur 24, yəni 72. 29 nömrəli suala baxırıq. 300 qram 20 faizli duz məhlulu üçün uyğunluğu müəyyən edin. Əvvəlcə baxaq görək 300 qram 20 faizli duz məhlulunda neçə qram duz var? 300'ün 20 faizini tapıram. 320'ye vurup bölürəm 100'ə. Verir bizə deməli 60. 60 qram duz var. 60 qram duz. İndi birincidə 60 qram duzdusa deməli 300'dən 60 çıxırıq.
300-dən 60 çıxsaq 240 qram su var. 240 qram su var. İndi birinci 100 qram su əlavə edirik. Məhlulum 300 qram idi. 100 qram da su əlavə edəndə olacaq 400 qramlıq məhlul. Amma duzumda dəyişiklik baş vermir. Çünki mən duz əlavə etməmişəm, su əlavə etmişəm. Ona görə sürətdə elə 60 qalır. Vurulsun 100. 400-ü 100-ə 4 dəfə, 60-ı 4-ə 15 dəfə. Deməli 15% məhlul alınacaq. Biri uyğun gəlir B variantı. İndi məhlulda 240 qram su var idi. Deməli 240 qram su var idi. Su soruşulurmu? Yox. Elə məhlulun faizi soruşulur. Bir də duz soruşulur. Hələ ki duzda bir fərq yoxdur. İndi ikinciyə baxırıq. İkincidə 100 qram duz əlavə edilərsə 60 qram duz var idi. 100 qram da duz əlavə edəndə olacaq 160 qram. Sürətdə duzum yazılır 160 qram. Duz əlavə etsən belə bu həm də məhlula da əlavə olunur. 300 qramlıq məhlul var idi. 100 qram duz əlavə edəndə olacaq 400 qramlıq məhlul. Vurulsun 100. 400-ü 100-ə 4 dəfə olacaq 40 qram. Daha doğrusu 40% məhlul. İkinciyə uyğun gəlir C variantı və 60 qram duz var idi. 100 qram da əlavə etdim. 160 qram duz oldu. Həmçinin D variantı. Baxırıq üçüncüyə. 40 qram su və 60 qram duz əlavə edilərsə 60 qram duz var idi. Üzərinə 60 qram da duz əlavə edirəm. 300 qramlıq məhlul var idi. 40 qram su və 60 qramlıq duz əlavə etmişəm. Olur ümumi 100 qram. Vurulsun 100. Bərabərdir. 120 böl 400 vurulsun 100. 400-ü 100-ə 4 dəfə, 120-ni 4-ə 30 dəfə, 30% məhlul alınır. A variantı uyğun gəlir 3-ə. Və məhlulda 120 qram duz alınır. Doğrudur. Çünki 60 qram duz var idi. 60 qram da əlavə edəndə 120 qram duz alınır. 1-ə B, 2-yə C, D, 3-ə A-Y. Sonuncu sual, isbat sualında deyilir ki, üçbucağın MA və MB medianları perpendikulyardırsa, isbat edin ki, bu üçbucağın sahəsi 3-də 2 MA vur MB olar. Əvvəlcə üçbucaq çəkirik. Tərəfləri A və B-dir. A-ya çəkilən median MA, B-yə çəkilən median MB olsun və bu medianlar perpendikulyardır. Biz bilirik ki, medianlar kəsişir və kəsişmə nöqtəsində 2-nin 1-ə nisbətində bölünür. Yəni, bura məsələn 2K desək, bura K olacaq 3K bərabərdir MB-yə. Çünki B-yə çəkilən median MB-dir. Buradan K bərabərdir 3-də 1 MB-yə. Mənə 2K lazımdır. 2K olacaq 3-də 2 MB. Baxın, 2K olsa 2 vurulsun 3-də 1 MB. Yəni, 3-də 2 MB. İndi buranı silirəm. 2K, K hissəsini silirəm. Yazırıq ki, 3-də 2 MB. Digəri də 3-də 2 MA olacaq. 3-də 2 MA. İndi biz burada görülən üçbucağın sahəsini tapa bilərik. Düzbucaqlı üçbucaqdır. Və Pifaqor teoremi S bərabərdir 2-də 1 katetlər asilinin yarısı. 3-də 2 MB vurulsun 3-də 2 MA. 2-lər ixtisar gedir. Olacaq 9-da 4 MB vurulsun MA. Bizə isə ümumi üçbucağın sahəsi lazımdır. Baxın, digər medianı da çəksək, və biz bilirik ki, hər 3 median çəkiləndə sahələr bərabər 6 üçbucaq alınır. 6 üçbucaq alınır. Biz ikisinə aid olan hissəni tapdıq. Baxın, biz bunu tapdıq ki, 2S bərabər olan sahəni tapmışıq. Burada 2S burada, 2S digər tərəfdə, 2S də digər tərəfdə. Yəni 3 dənə 2S var. Ona görə biz həmin birini, yəni bu sahəni 9-da 2-dir bu. Bu sahəni vurmalıyıq elə 3-ə. Ümumi üçbucağın sahəsi olacaq. ABC üçbucağının sahəsi 3 vurulsun 9-da 2 MB vurulsun MA. 9-dan 3 ixtisar gedir. Cavab 3-də 2 MB vur MA-ya. Yəqin ki, başa düşdünüz. Baxın, biz 2S-ə uyğun sahəni tapmışıq. Burada da 6 dənə S var. Yəni 6-nın 2-yə böləndə 3. Ona görə 3-ə vurmuşuq. Ümumi üçbucağın sahəsini tapanda 3 vur həmin üçbucağın sahəsi cavab olacaq 3-də 2 MB vur MA. Deməli, isbat etdik ki, üçbucağın iki medianın perpendikulyardırsa sahə bu cür hesablanır.